necə deyim, mənasız gəlir elə bil. Həvəslə gətirib mahnını əvvəl qulaq asdıranda çox sevinirdilər. İndi Ülviyə tərəfdən heç vaxt o sevgini görməmişəm, məsələn, səsimə olan yox, sevgini. Yox, demem, demirəm ki, səsini bəyənmirəm. Sadəcə çox zil oxuyanda deyirəm, nə var, o qədər zil oxuma, mən pis təsir eləyir. Canlatın ərinin heç səsi çıxmır, onu elə bəhbəhlə təqdim eləyir ki, əlində ucunda gül kimi oğlandı. Niyə qədrin bilmirsən? Səsini də qədrin bilməlisən, özün də bir-birinizin qədrini bilin. Yox. Hə, sən cavab vermədin mənim sualıma. Cavab vermədim. Mənim kimi də rahat çətin adamdır. Onun suala cavab vermək. Verəcək. İstəmirsə verməyəcək. Verəcək, verəcək. Çox tərsdir, uşaqların ikisi də onu oxşuyub. Həqiqətən tərslikdə özü də əmin olur. Hər dəfə nəsə yedizdirmək istəyir uşaq. İtələdirsə bir dəfə fürsə. Kim oxşuyub deyirsiniz o dəqiqə? Hə? Kim oxşuyub? Kim oxşuyub? Mən də etiraf edirəm. Əslində bizdə də belə söhbət olur. Özü də etiraf edir ki, mən oxşuyub. Kim oxşuyub bu belə? Yaxşı dəyişdim söhbəti, bacarıram söhbətdə. Cavabınızı eşidə. Teatrdan danışırdım. Mən tamaşaçının gözünün içinə baxmağı da bacarıram. Ülviyə. Səhnədəki. Səhnədəki. Niyə? Bir köpülü adamdır. Çətin xarakterli insanı, çox çətin. Məsələn, nə ən böyük çətinlik nədədir ki, məsələn, deyirsən ki, bu aşılmaz. Mənim əvəzimə oğlum istənir. İstənmə, balam, istənmə. Açıqlamaq istəmirəm, özü desin də, öz çətin xarakterində nələr varsa çətin. Mən bir şey deyim, mən hərdən sən ifa, mən bir şey deyəcəm, gördüyüm bir şey deyəcəm. Bayaq Günaya da mən onu söylədim belə pıçıltıyla. Murad ifa. Murad ifa, Murad səhnədə olanda, ümumiyyətlə, mən ilə gəlir ki, səndə biraz dominantlıq var və sən ətrafındakıları bəzən hiss eləyə bilmirsən. Özündə çox olursan, diqqətin özündə daha çox olur, kənarda olanları hiss eləmək biraz zəifləyir. Yəni, bir dominantlıq var. Mən belə, mən hətta istəyirəm ki, hər ikinizdə də o dominantlıq var. Mənəmlik var. Mən. Səndə daha çox hiss olunur. Səndə daha çox hiss olunur. Çünki sən ifa elədikcə mən fikir verirdim, sənin, mən demirəm, yəni mütləq kimizə əlinə tutmaq lazımdır. Bu mənim üçün xırda bir detaldır. Amma kənardan hiss olunur ki, məsələn, ətrafa, yəni xüsusilə də Ülviyyəyə, məsələn, münasibətdə, mahnını ifa eləyəndə və yaxud da hər hansı bir şeydə görürsən ki, sən daha çox özünü öndə görürsən, nəinki tərəf müqabili görmək istəyən yanında. Bilmirəm, bu həyatına təsir eləyir yoxsa yox, amma mən belə hiss elədim də, yəni bilmirəm, bəlkə yanılıram, bəlkə səhv deyirəm, denən səhvsən. Mən səhvsiz deyə bilmərəm, elə görürsünüzsə deməli elədim. Kənardan özüm-özümü görmürəm axı. Hə, kənardan elə görsənir, tam sən. İndi Ülviyə bunu... Onu deyə bilərəm ki, mən dürüst adamam və mən bir sözü deyirəmsə, o əməl olunmayanda xasiyyətimi göstərirəm. Yəni, tez özümdən çıxıram, tez də hissim soyur. Ülviyə əsəbləşdirsə, 3 il, 4 il əvvəlki söhbətlər yadından çıxmaz. Mən amma buradan əsəbləşirəm, oradan yadımdan çıxır. Amma mənim bir dənə incə məqam var ki, bir sözü deyəndə, eləməyəndə özümə qarşı hörmətsizlik kimi qəbul edirəm. İstənilən yerdə. Yəni, bu illərdir bir yerdəyik. Bizim mübahisələrimizin daha çoxusu belə xarakterimin dəyişməməyindən asılıdır. Çünki mən həmişə belə olmuşam. Ülviyyə bu sənətə gələndə də bilib ki, mən necəyəm, tələbim nədir, istəyim nədir. Ona uyğun hərəkət eləməyəndə istər-istəməz artıq evdə söz-söhbət olur. Və məni dəyişdirmək istəyir. Təbii olaraq da mən dəyişmirəm. Amma belə çətin adam saymıram özümü. Çünki o da kollektivlərlə işləyirəm. Amma sadəcə xasiyyətim var. Yəni demirəm, kilaviks xarakterim. Xarakterisiz insanlardan da zəhləm gedir. Bəli, xarakter gözəl. Xoşuma gəlməyən, bir şey hiss elətdirməyəndə düzgün deyil məncə. Mən də xarakterli insanam. Ülviyyədə də onda bəs o niyə məni dəyişməyə çalışır? Çünki dəyişmə gedir burada. Yəni, özü dəyişməsin, amma məni dəyişdirsin. Bəs bu necə olur? Gəlin, bir-birimizi dəyişməyək. Olmur, məncə olmur. Əslində, ən gözəl şey həyatdan nədir ki, hər şey olduğu kimi qəbul etmək. Bəli. Aysin çox gözəl söz söylədi, bax, hal-hazırda. Mən, məsələn, belə düşünürəm ki, heç kimi dəyişdirməli deyil. Ona görə ki, sən onu belə görüb sevmirsən. Onu elə də qəbul etməlisən. Sən onu xəyalındakı kimi görüb tanıyıb sevməmisən axı. Dəyişdirmək də qeyri-mümkündür əslində. Mən elə düşünürəm. Çünki müəyyən müddət maçalana bilər insan. Sonra ürəyi partlayır axı, bu özü deyil. Sonra qabığından çıxır və özünü olduğu kimi göstərir. Ona görə də qeyri-mümkündür və mən də
bəzi yerlərdə ailə xətrinə sub özümü dəyişmişəmsə, amma içdən dəyişməmişəm də. Yəni hardasa da özümü biruzə verir. Yəni onda adam özünə xəyanət eləmiş kimi olur da. Yəni hissəsən ki, özün özünə, öz xasiyyətinə xəyanət eləmiş kimi çıxırsan. Əslində bir belə Yunanlarda belə bir, Misirlərdə belə bir günəş Allahı olub, müsafir Allahı olubdu, müsafir Allahı. Müsafir Allahı o qədər səxavətliymiş ki, qonağı gələndə ona dünyanın o naz neməti yoxmuş ki, ona yedizdirməsin. Hədiyələr, hər şey verərmiş, hər şey verərmiş. Nələr, nələr. Və daha sonra onun bir çarpayısı varmış. Yatmağa gedəndə adam o çarpayıya uyğun deyilmişsə, məngəniyə saldırıb ayaqlarını uzadırmış ki, bu çarpayıya uyğun gəlməlidir. Çarpaydan da ayağı uzunmuşsa ayaqlarını kəstirərmiş. Yəni müsafir Allahı kimi olmaq, yaşamaq mümkün deyil. İnsanları gərək olduğu kimi qəbul eləyəsən. Ya qəbul eləyəsən, ya da ümumiyyətlə o hər kimizə aiddir. Ya mən bunu öz üzərimə götürmürəm. Mən ümumiyyətlə mən özümə də aid edirəm. Bu təkcə sizdən. Yox, yox. Bu təkcə sizə aid deyil. Bizim ikimizə də aiddir. İkimiz də bilirik. Tək sizə yox. Tək sizə yox. Bu bizim hamımıza aiddir. Bir də bir şey deyim ki, bizim ümumiyyətlə bəzən olur ki, mənə deyirlər ki, sənin filan dostun var, ona nətər yola gəlsən. Deyirəm çünki mən onu elə qəbul eləmişəm. Mənə o əskik xarakter kimi İnsan gəlmir. İnsan bir adamı sevirsə, ya, onun həm müsbətini, həm mənfisini qəbul eləməlidir və onu o tərzdə sevməlidir. Kim deyir ki, biz ideyalıq? Kim ki deyir ki, bizim mənfi və müsbət? Mənim o qədər mənfi xüsusiyyətlərim var ki, evin içində. Və mənim də, eynən mənim də. Amma biz bu, o xüsusiyyətlərimizə uyğunlaşmışıq. Bir-birimizi başa düşməyə çalışırıq. Bəlkə zaman da lazımdır, hələ, illər də lazımdır. Hələ gənc ailədir. Gözəl, yəni amma aralarında çox böyük bir sevgi var. Mən bu sevgini hiss eləyirəm. Böyük bir cazibə var. Məncə bir ailənin yoxdur, ayaqda durması üçün ən önəmlisi də budur. Yoxdur. Mən bir dənə bir şey deyim sizə. Belə bilirəm ki, bu digər qonaqlarımıza biraz haqsızlıq olur biz burada. Sən heç narahat olma. Hansı danışıblar? Elə mövzularımız burada.